Assalamu alaykum. Mən Turpan şəhər Çatqaliyeza, Turpan 40 6-cı qrup əzası Məlikza Təbibulbul mən. Bu mənim kimlik nömrəm. Bu mənim 2018-ci ili bitirgən pasportum. Bunun vaxtı 10 il vaxt tutuşub. 2017-ci ili berilgan sayat pasportum. Bunun vaxtı tutuşdu. Mən hazır Türkiyədə yaşayıram. Türkiyədən başqa heç qana bir dövlətə baramayman. Mən əmdi ailəmdikilər haqqında guvalıq verməkçimən. Bu mənim akam Məhəmməd Həbibul buldu. Özü Turpan şəhər 45 yaş mədəniyyət səviyyəsi ali texnikum özü Turpan şəhər Cungo ömür suğurtusunda işləyirdi. 2017-ci il 4-cü ayının 30-cu günüsü lagırğa elib gedilib, ta hazırgıcı lagırdan çıxmadı. Bu mənim akam Alim Həbibul buldu. Özü Turpan şəhər. Bu mənim akam Alim Həbibul buldu. Özü Turpan şəhər Şəngzən türmüsünün 10-cu illik dövlət məmuri. 42 yaş, 2018-ci ilisi lagiri elib gedilib, ta hazırlıqca lagirda. Bu mənim acam Mihray Həbibul buldu. Özü Turpan şəhər idi Qutsaqçıxanısının 10-cı illik dövlət qadiri. 40 yaş, 2 balısı var. 2018-ci ili lagirga elib gedilib, ta hazırlıqca lagirdan çıxmadı. Bu mənim acam Bahargül Həbibul buldu. 2017-ci ilisi 4-cü ayınki, 2017-ci ilisi 6-cı ayının 11-ci günüsü lagırıq elib gedilib, ta hazırgıca lagırdan çıxmadı. Şikay ilgiri sot ecilğalı xəbirini aldım, dikin hazırgıca onun türmüdümü, ya ki lagırdımı, inıq bilənmək qaldım. Acamdan tutulub gedilik səbəbi, mən 2015-dən beri vətənge Türkiyə kiyim-keçəklərini toplamalı taqdatdım. Özümün ündarını acamın bankartısına bağlayıp, bağlılığım için acamın bankartısına pul kirip gidip, 2016 yılısı acamını 2 gün sonra kılıp, koyup verip, 20 bin dolar pulumuzun tonultu etken, 2017 yılısı 6. ayının 11. günüsü lagiri elip gidilip, ta hazırgıcı lagirden çıkmadı. Bu meniki apam Nəramxan Həbibul buldu. Özü 75 yaş, 2017-ci ili 6-cı ayının 11-ci günüsü lagirga elib gedilib, 2019-ci ili 1-ci ayda lagirdan çıxdı degen xəbərini anladım. Oturduksi atam Həbibul Abdul buldu. Özü 80 yaş, Çatqal Yeza Peysonun 30 yıllık dövlət məmuri. Özü 2018-ci ilisi lagirga elib gedilib, 2019-ci ilisi 1-ci ayda lagirdan qoyub bərdi deyən xəbərini aldım, ləkin ta hazırgıca ola bilən alaqlaşıb baxmadım. 2017-ci il 7-ci aydan beri bütkül ailəmdəki uruq-tuqalarımdan heç qaysı bilən alaqıb baxmadım, xəbərləşəməyə mən telefon qısam telefonlar ulanmaydı. Mən Türkiyəgə qanunluq yolu bilən çıxan, qanunluq oqib ketibatımız. Mən miniki çətəldə turqalıq səbəbidin tütkül ailəmdiklərinin həmisi lagırladı yatmaqda. Mən Amerika, Avropa və Türkiyədiki yuqur dərəcilik dövlət, idarə orqan və təşkilatlarından biz uyğurlarıq yardımdı bulub. Qınası yetibatqan uyğurlarının lagırını qutulub çıxırışqa çakırı kılmen.